Nəsimi rayonunun Novruzov qardaşları küncəsində evdə bir neçə gün əvvəl yanğın baş verib. Ev sahibi iddia edir ki, yanğına ərazidə çox mərtəbəli bina inşa edən tikinti şirkəti səbəb olub. İddia nə dərəcədə əsaslıdır? Səbəb nə ola bilər? Niyə ev sahibi belə düşünür? Əməkdaşlarımız bunu öyrənməyə çalışıb. Bura Nəsimi rayon Novruzovlar qardaşı 37 ünvanıdır. Bir neçə gün əvvəl Fazilə Ağayevaya məxsus evdə yanğın baş verib. Alovun qarşısı alınsa da, mənzildəki bütün əşyalar qararsız hala düşüb. Fazilə Ağayeva iddia edir ki, mənzilin yanmasının günahkarı ərazidə tikinti işləri aparan şirkətdir. Razılaşmadım. Hardasa 1-ci, 2-ci gün olardı belə. Ondan sonra da 4-cü gün 26-sı səhər gecə yarısı yanın yəni, saat 3-ün yarısında partlayışa qovuşdular çıxıblar. Mən burada yaşamıram. Qardaşım hamdan birinci yanğı söndürəndən birinci qabaq özü girəndə gördü ki, arxa tərəfdə bizim fortusqalar var. Orda setka kəsilib, pəncərədə içəriyəsinə. Fazil ağay və deyir ki, tikinti şirkəti ilə razılığa gələ bilməməsinin səbəbi torpağa görə kompensasiya verilməməsidir mən aşağı qiymətindən torpağımın pulunu istəyirəm. Evin hələ kupçası, biryana, hər bütün məndə yəni dokumentlər yerindədir. Məndə 2 sot yarım elə torpağımdır. Amma 105 evimdir. Ha, bəs e, şirkət nə təklif edir sizə? Yəni evi verir, üstündə pul verir, az verir. Ərazidə tikinti işləri aparan şirkətin direktoru Aslan Quliyevsə iddiaları qəbul etmiş. Bunun aydınlaşdırmaq üçün hüquq mühafizə orqanlarına, e, belə deyək, onların işidir, onu bizə heç bir aidiyyəti yoxdur. Burada e, yetərincə dərəcə köçmən ailələr də var, razlaşa bilmədiyimiz ailələr də var. Hamsına eee danışıqlar gedir. 70% faiz üstünə faiz olaraq artıq biz verdik, yenə də razılaşmadı. Bu işdə məhkəmədə də baxılır. Bəs bu məqamda qanun nə deyir? Hüquqşünas Ella da Bayramova qeyd edir ki, tikinti şirkəti vətandaşla tam razılığa gələrək müqavilə bağladıqdan sonra ərazidə iş görməlidir bu onun mülküdür. Yəni mülkün toxunulmazlığı deyən bir şey var. Yəni heç kim sənin öz mülkündən çıxarda bilməz. Qarşılıqlı şəkildə bunlar bir-birilə danışıb, yəni ortaq məxrəcə gəlməlidilər ki, həm sakin razı qalsın, həm şirkət sahibi razı qalsın. Belə olanda bütün bu münasibətlər ə, formal olaraq, yəni müqavilədə öz əksini tapır, müqavilə bağlanır və artıq ə, şirkət götürdüyü öhdəlikləri yerinə yetirir, qarşı tərəfdə öz üzərinə götürdüyü öhdəliklər yerinə yetirdiyi üçün, yəni heç bir mübahisə qalmır. Qeyd edək ki, sakinlə tikinti şirkəti t arasında yaranan mübahisə məhkəmə müstəvisində həll olunacaq. Elşad Bayramovlo, Əli Ələkbərov, Rüstəm Rüstəmov, A TV xəbər.